Ötən həftə sonu Avropa Birliği tarixi bir qərar verdi. Moldova və Ukrayna ilə üzvlüyə dair danışıqlara başladı. Gürcüstan isə namizəd statusunu təsdiqlədi. Ermənistan isə növbə gözləyir. Bu bizi hansı duruma salmış oldu? Və yeri gəlmişkən AXCP proqramında yazılıb ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası Azərbaycanın Avroatlantik məkana inteqrasiya siyasətini həyata keçirəcək. AXCP sitat gətirirəm. İlkin mərhələdə Azərbaycanın Avropa İttifaqı ilə assosiasiya sazişi imzalanmasına, Azərbaycan vətəndaşlarının Avropa İttifaqına vizasız gediş gəlişinə, Avropa İttifaqının vahid iqtisadi məkanına qoşulmasına nail olacaq. Sonrakı mərhələdə isə, statın ardıdır, biz Azərbaycanın Avropa İttifaqı strukturlarına sonuna dək inteqrasiyasına nail olacaq. Əlbəttə, sizcə bu hazırkindən çox mu fərqli gələcək vədədir? Siz bizim proqrama demək istinad edirsiniz. Sualınızda bizim proqramın müəyyən bir hissəsinə istinad edirsiniz. Və demək sonra da deyirsiniz ki, sizcə bu hazırkından çox mu fərqli gələcək vədədir? Yəni işarə təqribən bunadır ki, biz güya Avropa Birliyinə bizim inteqrasiya ilə bağlı dediyimiz indiki hökumətin dediyindən çox da fərqlənmir. Hər halda sualın qoyuluşundan mən belə başa düşdüm. Əgər bunu nəzərdə tutursunuzsa çox düzgün yanaşma deyil bu. Mən bunu açıq deməliyəm. Çünki mən həmin proqram indi qarşımdadır. Olduğu kimi efirə getsin deyə mən birbaşa proqramdan oxuyacağam. Deməli, sizin istinad elədiyiniz müddəa Avropa Birliyi ilə bağlı bizim proqramın 113-cü maddəsidir. Burada mən bir haşiyə çıxıb hörmətli izləyicilərə demək istəyirəm ki, birinci dəfədir ki, Azərbaycanda Xalq Cəbhəsi öz proqramını konkret maddələr üzrə müəyyənləşdirib. Həm istinad eləmək asan olsun, həm yadda saxlamaq asan olsun. Baxın, ona görə də normativ qaydada biz konkret proqram müddəaları, konkret vədlər, öhdəliklər götürmüşük üzərimizə maddələrlə, maddənin hissələri ilə. Mən çox özür istəyirəm. Mən həqiqətən bu suallar gecə yazılıb. Mən əslində bunu bir müsbət təcrübə kimi göstərmişəm ki, bax, Azərbaycanda Müxalifət Partiyasının proqramında bu yazılıb ki, inteqrasiya proqramımızdır. Yəni biz birinci mərhələdə bunu edəcək, ikinci mərhələdə bunu edəcək. Sualın qoyuluşu isə çox mu fərqlənəcək? Yəni dediyim odur ki, İlham Əliyev də sözdə iddia edir ki, biz assosiasiya sazişinə gedəcəyik. Sözdə iddia edir ki, biz Avropa inteqrasiya edəcəyik. Ona görə bax, siz bunu deyəndə nəyi nəzər tutursunuz? Çox mu fərqli olacaq? Yəni həqiqətən də fərq nədə olacaq? Vətəndaşlar bu fərqi nədə hiss edəcəklər? Beləliklə, Sevinç xanımın sualda istinad elədiyi maddə 113-cü maddədir. Amma Sevinç xanım orada sualı yarımçıq saxlayır, daha doğrusu sualda istinad elədiyi maddə yarımçıq oxuyur orada. Deməli, ora qədər oxudu ki, Avropa İttifaqı strukturlarına sonradək inteqrasiyaya nail olacağıq. Amma maddə belə qurtarır, dalı var. Avropa İttifaqına üzvülük, yəni ümumi söz deyil inteqrasiya. Ardınca növbəti cümlədə çox aydın şəkildə yazılır ki, Avropa İttifaqına üzvülük ölkəmizdə demokratiyanın, hüququn üstünlüyünün, hüquq və azadlıqların, vətəndaş cəmiyyətinin, iqtisadiyyatın, təhsilin, səhiyyənin, etibarlı sosial müdafiə sisteminin formalaşmasına öz töhfəsini verəcək. Avropa İttifaqına üzvülük. Yəni, birinci burada bunun altını çizmək istəyirəm ki, bizim proqramımızda, mənim çıxışımda da bu vardı, bizim proqramımızda çox aydın şəkildə, bir mənalı şəkildə Avropa İttifaqına üzvülük hədəfi qoyulub. Sadəcə, baxı, hər bir proqramın bir reallıq əmsalı olmalıdır. Ona görə də biz dərhal edəməmişik ki, Avropa Birliyinə üzv olacağıq. Biz əvvəl başlamışıq ki, daha öncəki maddədə vurgulamışıq ki, deməli, 112-ci maddə ayrıca. Oradakı biz assosiasiya sazişi imzalayacağıq. Assosiasiya sazişindən sonra biz Avropa ilə vahid iqtisadi məkana çevriləcəyik. Vizasız gediş gəlişə nail olacağıq. Çünki birinci mərhələdə hələ bizim vəzifəmiz budur. Bizim indi nə Avropa Birliyi bizi hazır deyil üzv eləməyə. Hələ heç Moldaviya, Ukrayna, Gürcüstana hazır deyillər. Bizim indiki şəraitdə, Əliyevlərin iqtidarda olduğu bir şəraitdə necə üzvlük söhbəti olsun? Ona görə də biz əvvəl başlamışıq ki, birinci mərhələdə biz həmin o assosiasiya sazişinə nail olacağıq.
Ondan sonra artık tərəflər buna hazır olandan sonra biz Avropa Birliyinə üzvülük müddiasını çox açıq şəkildə qoymuşuq burada. Yəni burada heç bir qeyri-müəyyənlik yoxdur. Və indiki ilə çox mu fərqlənəcək deyərkən indiki nə deyir? İndiki heç olmasa sözdə də inteqrasiya demir axı. Son aylarda İlham Əliyev ümumiyyətlə Azərbaycanı artıq Mərkəzi Asiya elan edib. Çox açıq şəkildə son çıxışlarında Avropa Birliyinə İlham Əliyevin Azərbaycanın inteqrasiyasına imkan verməmək fikri ifadə olunub. Çox açıq şəkildə deyir ki, bizim fikrimiz yoxdur Avropa Birliyinə inteqrasiya. Necə bunları müqayisə eləmək olar? Biz ki, yəni fərqli deyil bizim fikrimiz hökumətlə. Bizim fikrimiz diametral ziddir hökumətlə. Antagonistdir. İlham Əliyev deyir ki, Azərbaycan Mərkəzi Asiya dövləti olacaq. Mərkəzi Asiya ilə vahid siyasi iqtisadi məkan olacaq. Biz deyirik ki, Azərbaycan Avropa Birliyinə üzv olmalıdır. Biz onun üçün çalışacağıq. Ona görə də bizim mövqeyimiz diametral fərqlidir və əlbəttə ki, Avropa Birliyinə üzv olmaq istəyirik deməklə də məsələ bitmir. İndi bizim xalq olaraq üzərimizə böyük məsuliyyət düşür ki, gərək biz ölkəmizi o situasiyaya hazırlayaq. Görün, Gürcüstanda demokratik açılım nə vaxtdan başlayıb? Hələ indi namizəd statusu alırlar. Ona görə də biz də səy göstərməliyik və yeri gəlmişkən, mən hörmətli bizi izləyənlərə şikayətlənmək istəyirəm ki, Azərbaycan hakimiyyəti məqsədli şəkildə son zamanlarda çox anti-qərb, anti-Avropa təbliğatı aparır və bizim bir çox vətəndaşlarımız da hansılar ki, hökuməti bəyənmirlər, amma hökumətin bu manipulyasiyasına uyurlar. Hökumət deməli axtarır, tapır hansısa bir məqam ki, insanların emosiyalarına toxunan, nə bilim, Fransa belə deyib, gəlin Avropanı hamımızla söyək. Amma bu vətəndaş düşünməlidir ki, Fransada kimsə sözlə nəsə deyib, amma İlham Əliyevin bizi aparıb bağlamaq istədiyi Rusiya Ermənistanı 10 illərlə silahlandırıb. O separatizmi də o yaradıb. 20 yanvarı da o törədib, Xocalını da o törədib, o cinayətkarları da o bəsləyib. İndi ona görə də gərək xalqımız imkan verməsin ki, Azərbaycandakı avtoritar hakimiyyət öz maraqlarına görə Azərbaycanda bir anti-qərb, anti-Avropa isterikası yaratsın. Yeri gəlmişkən, siz çox düzgün olaraq vurguladınız ki, indi Ukrayna, Moldova üzvülük danışıqlarına başlayır, Gürcüstan namizəd olur. Mən əlbəttə onları təbrik edirəm, çox sevinirəm onların adına və hörmətli izləyicilərin yadına salmaq istəyirəm. Bilirsiniz, bugün o Avropa Birliyinə 3 namizəd dövlət hansı dövlətlərdir? Bizim 1997-ci ildə onlarla birlikdə Guam yaratdığımız dövlətlərdir. Baxın, Guam baş hərflərlədir də bu. Əslində, iqtisadi inkişaf təşkilatıdır. İqtisadi inkişaf və demokratiya naminə inkişaf, nəsə belə bir adla bir təşkilat idi. Sonradan deməli, həmin təşkilat Kişinyov sammitində 2005-ci ildə zirvə toplantısı keçirdi və rəsmi artıq sənəd qoydu ortalığa. 2005-ci ildə Azərbaycanın da dövlət başçısının iştirakı ilə keçirilmiş Kişinyov toplantısında Guamın hədəfi bilirsiniz necə qoyulub? Avropaya inteqrasiya. Avropaya inteqrasiya çox açıq şəkildə. Demokratiyanın inkişafı, hüququn aliliyi, insan haqlarının təmin olunması və Avropaya inteqrasiya. Azərbaycan 2005-ci ildə həmin sənədi imzalayıb və Guamın Xarici İşlər Nazirləri Şurası formalaşdırılıb. İndi baxın, o 4 dövlətdən 3-ü getdi artıq Avropa ölkəsi olur. Biz isə qalırıq kənarda. O zaman biz fəxrlə deyirdik ki, Ermənistan müstəqilliyini itirib, regionda Rusiyanın forpostudur. İndi bizim yerimizə Ermənistan 4-cü dövlət kimi gedir Avropaya doğru. İlham Əliyev istəyir ki, biz Rusiyanın regionda forpostu olaq. Bax, indi hal-hazırda o siyasət aparılır bu hökumət tərəfindən. Ona görə də əlbəttə ki, biz bunun fərqində olmalıyıq. Başqa bir sənədi də yada salmaq istəyirəm. 2007-ci ildə Azərbaycan hakimiyyəti özü milli təhlükəsizlik konsepsiyası qəbul edib. Azərbaycanın milli təhlükəsizlik konsepsiyası. Həmin konsepsiyada çox aydın şəkildə Azərbaycanın strateji seçiminin Avroatlantik inteqrasiya olduğunu deyib. Bilirsiniz, indi Azərbaycan hakimiyyətinin hələ biraz Avropaya münasibəti biraz yumuşaqdır. NATO-ya ümumiyyətlə sərtdir münasibəti. Avroatlantika deyəndə də əsasən həm də Avropa Birliyi ilə yanaşı, yəni NATO-da nəzərdə tutulur. Amma 2007-ci ildə qəbul edilmiş, hələ də qüvvədə olan milli təhlükəsizlik konsepsiyasında
Azərbaycanın Avroatlantik məkana inteqrasiyasından söhbət gedirdi. Bunları niyə yada salıram? Bunları ona görə yada salıram ki, son vaxtlarda ki, Putin dünyada beynəlxalq avtoritarizmi səfərbər edib ətrafında, bu avtoritar rəhbərlərə ümid verib ki, narahat olmayın, mən seçkini filan ləğv eləyəcəm, demokratiya dalğasının qabağını alacağım, siz ətrafında sıx-sıx birləşin, biz özümüz burada başqa bir qütb yaradacağıq, o dünyaya inteqrasiya filan da olmayacaq. O ümumi demokratiyanın bərqərar olması da olmayacaq. Ona görə də İlham Əliyev hətta vaxtı ilə özünü imzaladığı sənədlərə qarşı gedir. İndi bu günləri Avropanın haqqında elə negativ danışır ki, güya ki, Avropa seçimi nəsə bir aşağı bir hərəkətdir. Bəs mən istinad elədiyim 2005-ci ilin, 2007-ci ilin sənədlərində İlham Əliyevin imzası var o sənədlərin altında. Sadəcə indi artıq tək adam hakimiyyəti, ailə hakimiyyəti, Putinin himayəsi gətirib ora çıxardıb ki, indiki bu konsolidə olunmuş avtoritarizmi qoruyub saxlamaqdan ötürü Avroatlantik inteqrasiyadan imtina olunur.